Kherson əhalisinin işğalçılar tərəfindən Dnepr çayının sol sahilinə köçürülməsi davam edir. Çayı qayıqla keçməli olan insanlar uzun müddətli növbə gözləməli olur. Qeyd edək ki, Kherson vilayətinin Rusiya tərəfindən təyin edilən administrasiya rəhbəri Vladimir Saldo Ukrayna tərəfinin Kherson'a geniş miqyaslı hücuma Rusiya ordusunun isə müdafiəyə hazırlaşdığını deyib. Bu səbəbdən əhalinin köçürülməsinə qərar verilib.